Qızım böyüyür maşallah. Yaz gəlsin, ikimizə də eyni parçadan don dikəcəm. Əl-ələ verib cüt bacı kimi gəzərik, hə? Mən qırmızı paltar istəyirəm. Baş üstə, qoy qırmızı olsun. Oğlum deyir, gəlib aparacağım səni. Nəvələr darıxıb babaları üçün. Nəvə şirin şeydir. Uşaqlar üçün burnumuz göynəyir. Gəlinliyimi Bakıdan gətirdərik. İstəyirəm qaşdan axışda olsun. Hər şey ürəyincə olacaq. Sənə söz verirəm. Hə, yiğit. Bax, nə görürsən? Hələ səni vertolyota da mindirəcək. Qalxar, ey, bulutlara qədər. Məktəbi bitirsinlər, gərək əl-ələ verib bunları oxumağa göndərək. Maşını düzəldiyim, uşaqları şəhərə aparacaq. Atam söz verib mənə velosiped alacaq. Verərəm, sən də sürərsən. Arzuların çoxu gerçəyə çevrilir. Amma onlar üçün hər şey bir gecədə bitdi. Düşmən günahsız insanları azərbaycanlı olduqları üçün hədəf seçdi. 7000 əhalisi olan bir şəhəri yerlə yeksan edib xəritədən silmək istədi. Xocalı soyqırımı yaddaşlardan silinməyəcək.